Realdasız. Şəhid ailələri və müharibə əlillərinin mənzil təminatı prosesi sürətlə davam edir və bugün də Ramana qəsəbəsində 30 həmin kateqoriyadan olan şəxsə, ailəyə ev, mənzil təqdim olundu. Təfərrüatları Sosial Xidmətlər Agentliyinin sədri Vüqar Behbudovla danışacaq. Vüqar məm, sizi xoş gördük. Bugün 30 ailəyə də ev verildi və ümumiyyətlə bu proses hansı bir yerdədir? Cənab Prezidentin yanvar ayının 25-də verdiyim müvafiq sərəncama uyğun olaraq yerli icra hakimiyyətinin orqanlarında növbəyə dayanmış şəhid ailələri, mənzil növbəsinə dayanmış şəhid ailələri və müharibə əlilləri mənzil təminatı həyata keçirilməsi Əmək Nazirliyinə tapşırılmışdır və bu sərəncam çərçivəsində 11 min nəfər bu kateqoriyadan şəxslərin mənzillərlə və fərdi evlərlə təminatı nəzərdə tutulub. Cənab Prezidentin tapşırığına uyğun olaraq keçmiş məcburi köçkünlər üçün nəzərdə tutmuş yaşayış kompleksləri Nazirliyə təhvil verilib və bu çərçivədə artıq həmin yaşayış komplekslərində vətəndaşların mənzil təminatının həyata keçirilməsi nəzərdə tutulub. Məhz fevral ayının 25-də Cənab Prezidentin iştirakı ilə bu yaşayış kompleksində açılış oldu və ondan başlayaraq növbəli mərhələli şəkildə vətəndaşlar mənzillərlə təmin olunur. Bugün artıq növbəti 30 nəfər təmin olundu. Bundan başqa Ümid qəsəbəsində də artıq keçən həftədə mənzil təminatının həyata keçirilməsi başlanılıb. Yəni ki, qeydolunan sərəncam çərçivəsində cari ildə 3000-ə yaxın adam mənzillərlə və fərdi evlərlə təmin olunacaq. Fərdi evlərin də artıq müəyyən olunub, kimlərə tikiləcək və yaxın vaxtlarda fərdi evlərin tikintisi başlanılacaq. İlin sonuna dək onlar da vətəndaşların istifadəsinə veriləcək. Baxın, hazırda Ramana qəsəbəsindəyik. Bura bir növdə şəhərcik adlandırır. Buranın infrastrukturu, hazırki vəziyyəti nə yerdədir? Burada qeyd edirəm, yaşayış kompleksidir. Burada bütün sosial infrastrukturlar nəzərə alınıb. Yəni burada məktəb də var, bağça da var, vətəndaşlar. Yəni bu yaşayış kompleksində bütün təminatla yəni nəzərdə tutulub ki, bundan bütün problemlər, yəni həm məktəb, həm bağça, digər sosial obyektlər nəzərdə tutulub burada. Nə qədər bu yaşayış mənzilli yeri var? 1312 mənzillik yaşayış kompleksidir. Yəni artıq mərhələli şəkildə qeyd edirəm ki, vətəndaşların bura köçürülməsi başlanılıb. Bu günə qədər nə qədər mənzil verilib, yəni indiyə dək? Ümumiyyətlə, bildiyiniz kimi, şəhid ailələrin və müharibə ailələrin mənzil təminatı, sosial müdafiəsi daim ölkə rəhbərinin diqqətindədir. Ümumiyyətlə, bu müxtəlif proqramlar çərçivəsində icra olunub. Bugünə kimi 9 mindən çox bu kateqoriyadan şəxslər mənzillərlə və fərdi evlərlə təmin olunmuşdur. Bu prosesdə həyata keçirilir. Mən qeyd edim, sərəncam çərçivəsində həmçinin vətən müharibəsi zamanı şəhid olmuş şəxslərin ailə üzvlərində mənzil təminatı nəzərdə tutulub ki, onlar da yəni həm vətən müharibəsi zamanı şəhid olmuş şəxslər, həm vətən müharibəsi zamanı əlilliyi almış şəxslər, onlar da növbəlikdən mənzil növbəsinə dayandıqca mənzillərlə təmin olunur. Təşəkkür edirəm Vüqar müəllim. Çox sağ olun, vaxtınızı aldıq. Xatırladım ki, müsahibim Sosial Xidmətlər Agentliyinin sədri Vüqar Behbudov idi. Məndən isə hələlik bu qədər.